Zəngilanda işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılmış, əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin ekoloji məsələlər üzrə işçi qrupunun növbəti iclası keçirilib. İclasda işçi qrupda təmsil olunan müvafiq dövlət qurumlarının nümayəndələri və prezidentin xüsusi nümayəndəliklərinin bərpa, tikinti və idarəetmə xidmətlərinin nümayəndələri iştirak edib. İclasda Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarında bərpa quruculuq, layihələrin icrası zamanı ekoloji dayanıqlığın təmin olunması, Azərbaycan-Türkiyə əməkdaşlığı çərçivəsində Cəbrayıl rayonunda meşəçilik sahəsində görülmüş işlər, Zəngilan və Cəbrayıl rayonlarında aparılan içməli və tullantı su sistemlərinin yenidən qurulması işləri, Cəbrayıl rayonunda kəhrizlərin bərpası və su ehtiyatlarının idarə olunmasında onlardan istifadə perspektivləri və Şərqi Zəngəzur İqtisadi rayonunda icra olunan layihələrin ekoloji qiymətləndirilməsi məsələləri müzakirə edilib. Cənab Prezident İlham Əliyev qeyd etdiyi kimi Qarabağ və Şərqi Zəngəzur bugün böyük bir tikinti meydançasına çevrilir və təkcə keçən il deməli ərzində Cəbrayıl, Qubadlı, Zəngilanda Cənab Prezidentin iştirakı ilə deməli 9 kənd, 1 qəsəbə və eləcə də 3 şəhər mərkəzində müxtəlif yaşayış məhəlləri, məktəb, xəstəxana kimi deməli təməl atmalar həyata keçirilmişdir və bu əlbəttə ki infrastrukturlar, bu yaşayış kompleksləri inşallah gələcəkdə insanların qayıdışına bir tövbə olacaqdır. Onlar bura qayıdacaqlar və yaşayacaqlar. Həmçinin işğaldan azad edilmiş ərazilərdə ekoloji qiymətləndirmə və yaşıllaşdırma layihələri üzrə aparılan mina təmizləmə fəaliyyəti barədə fikirlər səsləndirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkil etmiş olduğu işçi qrupunun iclasında müəyyən çıxışlar etdik. Bu çıxışlar nəticəsində Ekologiya Təbii Sərvətlər Nazirliyinin 2023-cü ildə 5426.5 hektar ərazi sifariş olunmuşdur. Bu ərazilərdən 926 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir. Təmizlənərək müvafiq qaydada sertifikatlaşdırılaraq Ekologiya Təbii Sərvətlər Nazirliyinə təhvil verilmişdir. 2024-cü ildə isə 7033.6 hektar ərazi sifariş olunmuşdur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin prioritetləri üzrə həmin ərazilərdə mina və partlamamış hərbi sursatlardan təmizlənməsi tərəfimizdən planlaşdırılmışdır. 2024-cü il ərzində bu öhdəliyin qarşımıza qoyulan bu öhdəliyin öhdəsindən gəlməyə çalışacağıq. Qeyd edək ki, iclasda həmçinin faydalı qazıntı yataqlarından səmərəli istifadənin təşkili, bərk məişət tullantılarının idarə olunması mövzularında müzakirələr aparılıb.